Kimsə qanunsuzluq eləyibsə, məsəl üçün deyirəm, mənə qarşı qanunsuzluq eləyən Zakir Həsənovdur. Mən Zakir Həsənovdan danışmıram. O da əgər kimsə ona qarşı qanunsuzluq eləyibsə, adam haqqında danışsın, müraciətlərini eləsin, yazılı müraciətlərini eləsin, hüquq mühafizə orqanlarına müraciət eləsin. Kim qoymur ki? Allah o işkəncə verilənlərin hər birinə şəfa versin. Mən keçən dəfə də dedim, ondan əvvəlki dəfə də dedim. Müraciət eləsinlər. Qanun var Azərbaycanda, məhkəmələrə müraciət eləsinlər. Ehtiyatda olan polkovnik Elnur Məmmədov barəsində xüsusi ittiham qaydasında verilmiş şikayət üzrə məhkəmə araşdırması başa çatıb. Bakı Hərbi Məhkəməsində hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən iclasda qərar elan olunub. Qərara əsasən Elnur Məmmədov Cinayət Məcəlləsinin 147.2 böhtan maddəsi ilə təqsirli bilinərək 6 ay müddətinə azadlıqdan məhrum edilib. Qeyd edək ki, Elnur Məmmədov sosial şəbəkələrdə Müdafiə Naziri Zakir Həsənov, o cümlədən Şəxsi Heyət Baş İdarəsi Kadrlar İdarəsinin rəisi General-Mayor Elçin Xəlilovu tənqid edərək bir sıra iddialar irəli sürmüşdü. Müdafiə Nazirliyi isə Elnur Məmmədovun nazirliklə bağlı iddialarının doğru olmadığını bildirmişdi. Sonradan Müdafiə Nazirliyinin Hüquq Departamentinin rəisi Elçin Əliyev ehtiyatlı olan polkovnik Elnur Məmmədova qarşı xüsusi ittiham qaydasında şikayət verib. Mən keçən dəfəki açıqlamamda da vermişim. Yıxsınlar, orada bir hüquq idarəsinin rəisi qoydular. Bu adam, elə dediyim o tərtər hadisələrində təhqiqata başçılıq edir. O millətin balalarının ölümündə əli var.